Martın 9-unda Azərbaycan Dövlət Akademik Milli Dram Teatrında dünya şöhrətli qırğız yazıçısı Çingiz Aytmatovun Gün Var Əsrə Bərabər romanı əsasında hazırlanan Əsrə Bərabər Gün tamaşasının premyerası keçirilib. RTV xəbər verir ki, yeni səhnə əsərinin müəllifi və quruluşçu rejissoru əməkdarı incəsənət xadimi Mehriban Ələkbərzadə, quruluşçu rəssamı əməkdar mədəniyyət işçisi İlham Əsgərovdur. Səhnə əsərinin aktyor heyətində xalq artistləri Nurəddin Mehdixanlı, Əli Nur, Laləzər Mustafayeva, Cəfər Namik Kamal, Bəsti Cəfərova, Rafiq Əzimov, Hacı İsmailov, Sabir Məmmədov, əməkdar artistlər Abbas Qəhrəmanov, Elşən Rüstəmov, Anar Heybətov və digərləri yer alıb.